Asiya Parlament Assambleyası ilə bağlı biz dünən ətraflı məlumat vermişdik izləyicilərimizə. Asiya Parlament Assambleyasının bu ilki büdcəsi 1 milyon dollara yaxın olacaq və bu assambleyanın Bakıda keçirilən İqtisadiyyat və Dayanıqlı İnkişaf Daimi Komitəsinin iclasında bildirilib və vurgulanır ki, Asiya Parlament Assambleyasının bu ilki büdcəsi 985 min ABŞ dolları olması təsdiqlənib və məlumata görə bunun 673 min ABŞ doları əsas büdcə, 280 min Amerika Birləşmiş Ştatları doları əlavə büdcə, 32 min ABŞ doları isə ehtiyac büdcədir. Məhz ehtiyatda saxlanılan həmin o büdcədir və qeyd etdiyimiz kimi bir sıra proseslər də gedir dünyada və buna səbəb baş verən müharibələr, davam edən müharibələr və gözlənilən müharibələrdir. Desəm, yəqin ki, yanılmaram, mərkəzi bankların sərt pul kredit siyasətinə səbəb olan qlobal inflyasiya bir qədər azalsa da dalğa geri çəkilməyib. Dünya Bankı qlobal borc dalğaları səbəblər və nəticələr hesabatında xəbərdarlıq etdiyi kimi yüksək faiz dərəcələri ilə birlikdə məhz nəhəng qlobal borclar maliyyə böhranı üçün ilkin şərtlər yaradır. Yüksək inflyasiya, artan faiz və borçlar, iqtisadi balanssızlıqlar bir çox ölkənin maliyyə bazarlarını sarsıdıb, dünyanın müxtəlif ölkələrində iqtisadiyyatlarında borç dərəcələri təhlükəli həddə çatıb. Borç böhranı təkcə ABŞ-da deyil, şərqin ən varlı dövlətlərindən Avropaya qədər bir çox ölkələri əhatə edir. Bu səbəbdən bir çox beynəlxalq ekspertlər qlobal böhranın yaşanacağını istisna etmir və mövzu ətrafında müzakirə aparacağıq və bizimlə birbaşa bağlantıda hazırda Türkiyədən məhz iqtisadi üzrə, iqtisadiyyat ekonomi üzrə ekspert Burak Varlıq var. Burak bəy, salam, xoş gördük bir daha sizi. Mərhaba efendim. Mərhaba, Burak bəy, təəssüflər olsun ki, son günlər bəzi proseslərə biz şahidlik edirik. Bu həm region ölkələrinə aiddir, həm belə deyək, Türkiyəyə aid edə bilərik, həm də geosiyasət, sanksiyalar və ticarət müharibələri, eyni zamanda qaynar münaqişələr var ki, enerji böhranlarına səbəb olur, iqtisadi böhranlara səbəb olur. Bura bir çox prosesləri əlavə etmək olar, amma bu siyasi bloklar arasında gedən müharibələr təchizat zəncirlərinin qırılmasına və beynəlxalq ticarətin pozulmasına səbəb olub. Necə düşünürsünüz? Proseslər nəyi göstərir? Biz nəyə doğru və hansı proseslərə doğru gedirik? Buyurun. Şimdi 2023 yılı tüm dünyada enflasyon açısından çok zor bir yıl olarak geçti. Birçok beklenmedik olay oldu. Bunlardan en son şahit olduğumuz işte İsrail'in Gazze üzerine yaptığı saldırılar, Aden Körfezi, ticaret yollarının tıkanması, demin sizin de bahsettiğiniz gibi tedarik zincirlerinin zora girmesi, maliyetlerin artması. Yine diğer önemli bir konu Ukrayna-Rusya savaşı ve pandemiden beri gelen, birikmiş olan, iktisadi büyümeyi de direkt etkileyen yüksek enflasyon, düşük büyüme ve yüksek faiz döngüsüne girdi dünya. Yani şu anda dünyada enflasyonun en yüksek olduğu ülke Venezuela, ondan sonra Arjantin, ondan sonra Lübnan ve sonra Türkiye geliyor. Bu böyle yukarıdan aşağı doğru gidiyor. Yine Avrupa'da enflasyon çok yüksek oranlara kadar çıktı. Bu da çalışanların iktisadi olarak büyük bir sıkıntı yaşamalarına sebep oluyor. Ve en ufak bir hadise ekonomik olarak ciddi manada buhran ve patlamalara sebep oluyor. Mesela bunun örneğini en son Yunanistan'da gördük. Yunanistan'da bir tren kazası oldu biliyorsunuz. Bu kazada 50'ye kişi hayatını kaybetti. Çok ciddi bir tepki oluştu vatandaşlarda. Protestolar yapılmaya başlandı.
Ulaştırma Bakanı istifa etti. Fakat yine de bu protestoların öne arkası kesilmedi. Tabii bunun altında yatan en önemli etmen ekonomik sıkıntılar. Yani hükümetin ekonomi politikalarını vatandaş beğenmiyor. Beğenmemesinin sebebi enflasyonun çok yüksek olması, asgari ücret dediğimiz temel gelir seviyelerinin çok düşük kalması. Bundan dolayı mesela Yunanistan Avrupa'nın bir parçası olarak çok ciddi sıkıntı yaşıyor. Yunanistan'ı bir kenara koyalım. Şimdi Almanya'da da benzer eylemler var. Düşük ücretlilerin yani asgari ücretlilerin adedinin çok fazla olması Almanya'da, daha doğrusu asgari ücretlilerin gelirlerinin çok ciddi manada artmaması ve enflasyonun çıkması tarihi seviyelerde çok ciddi manada bir sıkıntı oluşturdu. Özellikle işte demir yolu işçileri, daha önce de siz biliyorsunuz hava yolu işçileri, öğretmenler, yani nakliye şirketleri çok ciddi manada bir tepki gösteriyorlar. Bu işlerin düzelmesi için uğraşıyorlar ve artık eylemler büyümeye başladı. Eyalet eyalet olan eylemler birleşerek artık toplu büyük eylemlere doğru gidiyor. Ekonomik olarak ciddi manada zor günler bekliyor. Bir örnek de Fransa'dan vereyim size. Yine Fransa'da da bu emeklilik yasa tasarısı gündeme geldi. Bu 5 yıl önce tekrar gündeme gelmişti. Fakat pandemi olunca ertelenmişti. Meclis desteği bulamadığı için iktidar partisi kendi hakkını kullanarak direkt bunu geçirmek istedi. Burada da emeklilik yaşı 62'den 65'e çıkarılıyor. Böyle 3'er aylık sürelerle. Dolayısıyla Almanya'da bir emeklinin maaşı ortalama 800 ile 1000 euro arasında değişiyor. Bu da bugünkü yüksek enflasyonist ortamda ve şartlarda çok ciddi insanların geçimlerinde, günlük hayatlarını devam ettirmelerinde çok büyük sıkıntılara sebep oluyor. Dolayısıyla bizim hazırda stüdyoda qonağımız da var və sizin həmkarınız da belə deyək müzakirələrimizə qoşulub iqtisadiyyat üzrə ekspert Xalid Kərimli. İstərdim qeyd etdiyiniz həmin o məqamla bağlı və o mitinglərlə bağlı, Avropada gedən problemlərlə bağlı eyni zamanda Xalid müəllimin də fikrini alaq. Xalid bəy, Burak bəy məhz o Avropada gedən üsyanlardan danışdı və o fermerlərin də daxil olmaqla digər sosial işçilərin üsyanlarını hakimiyyətə qarşı etirazlarına toxundu. İstərdim sizin də fikrinizi alaq. Bu istiqamətdə Avropadakı böhran böyüyürmü? Misal üçün bir sıra Avropa ölkələri artıq narahatlıqlarını bildirirlər və həmin o üsyançıları danışıqlara çağırırlar. Amma üsyançılar isə bunlara razılaşmır. Biz indi konkret son nümayişlərə, son mitinglərə baxsaq, burada əsas kənddə fermerlər ön plandadır. Fermerləri narahat edən məqamlar nədir? Xərclərin artımı baş verib, enerji xərclərinin artımı baş verib və ümumiyyətlə inflyasiya dünyada olduğu kimi Avropada da çox sürətli oldu və nəticə itibarilə fermerlər ümumiyyətlə fikir versəniz inkişaf etmiş ölkələr, qərb ölkələri biz bura deyirik, əsas üstünlükləri xidmət sahəsində, texnoloji sahədədir, sənaye sahəsindədir. Düz sənaye sahəsində də üstünlüklərini getdikcə tədricə itirməkdədirlər Çinin xeyrinə, Şərqin xeyrinə, amma xidmət və texnoloji sahədə üstündürlər və burada heç bir narahatlıqları yoxdur. Amma kənd təsərrüfatına gələndə orada yeganə bu geridə qalmış zəif ölkələrinin, Afrika ölkələrinin, elə Asiya ölkələrində yeganə ümidləri kənd təsərrüfatı sahəsində məhsullarını sata bilməkdir. Bura məqam gələndə, çünki xidmət sahəsində, texnoloji sahədə heç bir üstünlüyü yoxdur bu zəif inkişaf etmiş ölkələrin. Kənd təsərrüfatına gələndə ki, məhsullarını satmaq istəyirlər, bu inkişaf etmiş ölkələr, qərb ölkələri, Avropa ölkələri çoxlu standartları var. Çoxlu texniki qaydaları var, reqlamentləri var ki, öz bazarlarını qoruyurlar. Burada adamlar qlobalizasiyanı dəstəkləyirlər ki, qlobalaşsın hər şey, bazarlar açılsın, kapital rahat hərəkət eləsin. Bu kimi məsələləri dəstəkləyirlər, amma məsələ gəlib görürsünüz, kənd təsərrüfatına gələndə harada ki, onlar doğrudan da rəqabətlə üzləşə bilərlər. Çünki indi meyvədir, tərəvəzdir, bir çoxun təbiətin verdiyi üstünlüklərlə ortaya çıxır.
çıxır da. İnsanın o biliş bacarıqları, əvvəlçilik kapitalı yox. Bura gəlib çatanda fikir verirsiniz, fermerlər hökumətdən davamlı subsidiya istəyirlər, hökumətdən davamlı dəstək istəyirlər, rəqib məhsulların bazara girməsini istəmirlər. Yəni burada yeganə geridə qalmış ölkələrin Avropa bazarlarında mal satmaq imkanı ortaya çıxan istiqamətdir. Orada da daxili bazarların proteksionizmi istəyirlər. Və bunu da eləyirlər. Yəni o fermerlərin o traktorun çıxıb minib Paris küçələrində sürən fermerlərin hər birisinə baxsan ildə 10 minlərlə avro subsidiya verir hökumət. Yəni bu müqayisə olunur. Bəzi hallarda onlar haqsızdırlar, bəzi hallarda haqlıdır. Bu onları qane eləmir. Çünki niyə Avropada həyat şəraiti yaxşıdır, çoxlu pul qazanıblar indiyə qədər və indi də qazanmaq istəyirlər. Və burada da hökumətdən yeni əlavə subsidiya və güzəştlər istəyirlər. Və rəqib bazara girən digər məhsullara qarşı da problem yaradılmaz. Yəni budur, yəni özləri üçün yaratdıqları o oazis deyək, o şəraitin davamını istəyirlər. Əvvəlki o yaxşı həyatlarına davam etmək istəyirlər. Amma bununla yanaşır Dünya Bankının hesabı. Hesablarına əsasən 2024-cü ildə qlobal iqtisadi artım 2023-cü ildəki 2,6%-dən 2,4%-ə düşüb. İstərdim hər ikinizə bu sualı verim. Burak bəy, sizdən başlayaq. Buyurun. Şimdi bu enflasyonun artmasından dolayı özellikle Avrupa'da çok ciddi bir panik var. Bunun için faizleri arttırıyorlar. Yani şu anda faizler hem Amerika'da hem Avrupa'da zirve seviyesinde. Şimdi bekliyorlar ki acaba enflasyon hafif düşecek mi? Düşerse biz de faizleri düşürelim diye. Dolayısıyla bu enflasyonun yüksek olması, faizlerin yüksek olması, dolayısıyla büyüme hızının çok düşük olması çok ciddi bir problem teşkil ediyor. Bu da diğer konuları çok ciddi manada tetikliyor. Mesela Paris'te çöpler toplanmıyor 3 haftadır. Yani 10 bin ton çöp biriktiğini söylüyorlar ki Paris turistik bir yer. Dolayısıyla işçiler greve gittiler. Yine demin de arkadaşımızın söylediği gibi çiftçilerde de çok büyük bir problem var. Hem ham madde fiyatlarının artması hem de Ukrayna'dan gelen işte tahıl ve tarım ürünleri ve benzeri şeylerin ciddi manada oradaki fiyatları etkilemesi, Avrupa'daki fiyatları, orada da bir problem var. Bu isyanların hepsinin temelinde ekonomik sıkıntı yatıyor. Mesela Rusya'ya uygulanan ambargodan dolayı doğalgaz ve elektrik fiyatlarının da çok yüksek olması, her ne kadar devletler teşvik verseler de maliyetleri çok ciddi manada yukarı arttırıyor ve enflasyonun düşüp düşmeyeceği konusunda iktisatçılar şu an tartışma halindeler. Buyurun Xalit Məlim, siz də münasibət bildirin. Burak Bəyin dediyi kimi, doğrudan da bu 10 il işlərdə iqtisadi artımı müqayisə eləsək, 2020-ci ildən sonra müşahidə olan iqtisadi artımda, qlobal iqtisadi artımdan söhbət gedir, bir eniş var. Burada müxtəlif səbəblər var. Pandemiyadan sonraki problemlər, pandemiyanın yaratdığı inflyasiyanın bu iqtisadi işgüzarlığa, aktivliyə təsiri, negatif təsiri. Eyni zamanda da bu iqtisadi lənciməni, daha zəif böyüməni biz harada müşahidə edirik? Avropada. Avropanın ən aparıcı ölkəsi, Avropa iqtisadiyyatının belə deyək də, bu maşın qayırma sənayesi hesabı olan Almaniyada ötən il 2 rüb arda-arda texniki resesiya deyirlər buna. Gerilənmə müşahidə olundu. Ümumiyyətlə, Almaniya 2023-cü ili gerilənmə ilə yekunlaşdırdı. Bu günlərdə statistika elan edildi. Böyük Britaniyada artıq texniki resesiyaya girib, son rübdə onlar da kiçilməyə gedirlər, iqtisadiyyatları kiçilir. Amma qəribədir ki, yəni, bu sanksiyaların tətbiq elədiyi Rusiya, ümumiyyətlə, Avropada ən çox böyüyən iqtisadiyyat oldu. 3,4% Rusiyanın iqtisadiyyatı böyüdü. Yəni, tətbiq edilmiş sanksiyalar Rusiya iqtisadiyyatını çökütməkdənsə, əksinə, Avropa iqtisadiyyatına daha ciddi təsir göstərir. Burada enerji qiymətlərinin bahalaşmasının təsiri var. Biz indi fikirləşə bilərik ki, enerji qiymətləri, qaz qiymətləri düşüb 2022-ci illə müqayisədə. Amma bu Avropanın daha baha Amerika
bu maye qazının alması problemi yarattı. Bütün o xərcləri artdı. Xərcləri artanda, misal üçün, Burak Bey de dedi, Ukraynanı bu kadar dəstəkləyirlər, bu kadar milyardlarla pul verirlər, ama Ukraynanın taxılının Avropada satmasına karşı görürsünüz, mitinglər var. Polşada, Rumuniyada ciddi sərhəddən imkan vermək istəmirlər ki, taxıl geçsin. Fermerlər etiraz edir. Çünkü daha ucuz taxıl gəlir, daha ucuz kənd təsərrüfatı məhsulları gəlir. İnflyasiya Avropada iqtisadi artımı ləngitdi. Dünyada da iqtisadi artım düşüb, ama müqayisəli olarak indi Amerikanın nəzərə alsaq ki 3%-dən çox iqtisadiyyatı böyüdü. Yəni bu Amerika ümumiyyətlə bu böhran o qədər təsir göstərmir görünən odur. Çin düzdür 5%-lik hədəfin üstünə çıxdı. Özləri üçün son növbəti 10 illiklərdə 5%-lik iqtisadi hədəf qoyublar. 5,2% iqtisadi artım əldə elədilər. Yəni burada bu böhranlardan Avropa iqtisadiyyatının xüsusən də Almaniyanın, İngiltərənin biz daha çox gerilədiyini müşahidə edirik. Burak bəy, sualım sizədir. 2008-ci ilin global iqtisadi böhranı, eləcə də federal ehtiyat sistemi Avropa, Yaponiya, İngiltərə banklarının o 14 il davam edən yumşaq pul siyasəti var idi və bu yumşaq pul siyasəti geniş miqyaslı yayılmışdı. Bu proseslərdən biz keçdik artıq. İndi necə düşünürsünüz? Yaxın gələcəkdə dünyanı, dünya iqtisadiyyatını nə gözləyir? Çünki son baş verən müharibələr, Husilərin hücumları Qırmızı Dənizdəki, bax bu proseslərin hamısı axı təsir edir. Şimdi dünyanın çeşitli ticaret yolları var. Bunlardan bir tanesi de Kızıldeniz. O bölgede İsrail vicdansızca çok orantısız bir güç kullanıyor. Buna başta Türkiye olmak üzere birçok ülkeden ciddi tepkiler var. Hukuki süreç de başlatılmış durumda. Fakat bu şeyler devam ediyor. Yani ayı geçti, oradaki sıkıntı tek taraflı olarak büyüyor. Bu büyüyünce diğer başta Müslüman ülkeler olmak üzere bu ellerindeki imkanları kullanarak bir ses getirmek istiyorlar. Dolayısıyla Kızıldeniz de dünya ticaretinin çok ciddi manada özellikle doğalgaz ve benzeri emtiaların ticaret yolu olarak daha önce önemli bir noktada. Daha önce oraya bir müdahale yapılmıştı biliyorsunuz, uçak gemileri ve benzeri konular var. Dolayısıyla şu anda yapay bir gündem var. Ukrayna'da savaş var. Bu arada Amerika'dan bahsetmemiştik. Amerika'da da Meksika sınırında Amerikan hükümetiyle diğer eyaletler arasında çok ciddi gerilimler var, vatandaşlara yansıyan. Bunların daha önce de söylediğim gibi hepsinin altında yatan ana sebep enflasyonun yüksek olması, insanların geçim sıkıntısı çekmesi, bundan dolayı enerji kaynaklarının Avrupa'da kısıtlanması, ticaret yollarının biraz daha kapanması. Ya şu anda Avrupa'nın bazı ülkelerinde, İngiltere'de buna dahil, petrol tedarikinde zorluklar yaşanıyor. Doğalgaz tedarikinde zorluklar yaşanıyor. Yani bir hanenin, bir evin ısınma ihtiyaçları gerçekten çok pahalı bir hale geldi. Yine sanayide elektrik kullanımı çok pahalı bir hale geldi. Bir de bunun üstüne işte demin bahsedildiği gibi ithal, ahır ve benzeri şeyler de gelince artık oradaki insanlar isyan etmeye başladılar. Şu anda Ocak ayı enflasyonu düşmeye başladı, durmuş durumda. Fakat bu geçici mi kalıcı mı? Dünya iqtisadçıları şu an bunu takip ediyor. Xətməm, son olarak bizi nə gözləyir və hansı regionun yaxın zamanda inkişafını görəcək, hansı regionun əksini belə deyə müşahidə edəcək? Əslində bu məsələlərdə daha çox o qlobal cənub deyilir də. Çinin, Hindistanın, Pakistanın, yəni bu dövlətlərin, Braziliyanın, yəni BRICS ölkələrinin indi orada getdikcə daha çox dünyada iqtisadi rol aldığını görürük. Ümumiyyətlə Hindistan növbəti 10 illiklərdə 6%-lik iqtisadi artım proqnozları ilə gedir. Çin 5%-lik iqtisadi artım proqnozları ilə gedir. Çin artıq dünyada ikinci iqtisadi gücdür, amma alım gücünə görə birinci iqtisadiyyata çevrilib faktik olaraq. Hindistan sürətli şəkildə İngiltərəni gerisini aldı, vaxtilə müstəmləkəsi idi. Yəni iqtisadiyyatın həzminə görə İngiltərəni arxada qoydu. Yəni burada gücün paylanması gedir, iqtisadi gücün paylanması gedir.
gedir. Bizi bu ümumiyyətlə baş verən proseslərdə həm də ciddi imkanlar var. Məsələ, Hutsilərin Qırmızı Dənizi problem yaratması, Rusiya-Ukrayna müharibəsi həm də orta dəhlizin daha da inkişaf etməsinə, Türk dünyası ölkələrinin, Türk dövlətlərinin əlaqələrini yaxşılaşdırmasına daha çox müsbət təsir edəcək. Yəni, biz bu dəyişimlərdən daha çox faydalanmaq ümidi iləndir. Yəni, qurulmuş dünya düzəni Türk dünyası dövlətləri üçün o qədər əlverişli deyil. Dəyişir, amma bizim xeyrimizə dəyişir. Ən azından dəyişməsindən daha çox faydalanmalıyıq. Çox sağ olun. Təşəkkür edirəm. Burak bəy, sizə də təşəkkür edirəm. Efrimizə bağlandınız və suallarımızı cavablandırdınız. Ben teşekkür ederim. İyi yayınlar diliyorum. Çok sağ olun. Halil Bey, teşekkür ederim. Size de sorularımızı cevaplandırdığınız için ve dedim ki bizim konaklarımız iktisadi ekspert Halit Kerimli ve Türkiye'den birbaşa bağlantımız var idi ve iktisadiyat üzere ekspert Burak Varlık bizimle birbaşa bağlantıdaydı ve biz dünyada baş veren prosesleri, müharibelerin iktisadiyata vurduğu zərbələri müzakirə etdik.